Rusiya silahlı qüvvələri Ukraynanın Xerson vilayətini tam nəzarətə götürüb. Bu barədə Rusiya Federasiyası Müdafiə Nazirliyinin rəsmi nümayəndəsi General-Mayor Igor Konashenkov bildirib. Rusiya Federasiyasının silahlı qüvvələri Xerson vilayətinin bütün ərazisini tam nəzarətə götürüb deyə o vurğulayıb. O həmçinin əlavə edib ki, silahlı birləşmələr hücumu davam etdirərək Ukraynalı millətçilərin müdafiəsini yarıb Panteleymanovka qəsəbəsinə çatıblar.